87 yaşlı bu adamı vaxtilə ancaq Bakıda görmək mümkün olardı. Amma indi Siyəzəndə. O, Məhəmməd Şıxəliyev adi adam deyil. Niyə deyə soruşsanız, çox sadə cavabı var. Bu adam Azərbaycana 21 il rəhbərlik etmiş Mirzəfər Bağırovun zangüdəni olub. Bizi zibara aparmışlar 10 günlük. Orada biz təlim keçirdik. Daxilçilərin dinaması var. O dinamada məşq eləyirdik. Məşq eləyən vaxtında xasa buna da ədə lazımmış. Telexarisədə zangüdən. Bu da gəlib ora. Gəldi bu, belə sırası sırada gəldi birinci mənə çağırdı qırağa. Gəldi mənlə nəsə bir adamla çağırdı, iki adamla çağırdı, üç adamla çağırdı məni. Üç adamla çağırdığında bizdə məsələtin məşğul təhərləri var da. Mən birini dabalaqla vurdum, aşırdım, birini göçlə vurdum, belə uçan kimi oldum. Bu da qayda orada ki, o uçur ki məni üçün. Sonra nəsə, onda sözüm yox, bu güya bəyənir məni, götürdü, deyək ki, bunu götür, gəldi çağırsın. Mirzəfər Bağırovun şəxsi mühafizəçisi olmazdan əvvəl Məhəmməd Şıxəliyev Daxili İşlər Nazirliyinin adi zabitlərindən biri olub. Zangüdənliyi çox sürməyib. Cəmi il yarım, 1951-52-ci illərdə. Kiminin qəzəblə Mir Qəzəb, kiminin sadəcə sayğı ilə Mirzəfər müəllim ya da yoldaş Bağırov dediyi və adı bir sıra repressiyalarda hallanan Bağırovdan maraqlı xatirələr var. Bir dəfə gördü, dəd yar var, bir nəfər növarlı vardı bizdə. O gəldi ki, Bağırov yoxdur kabinetində. O kabinəti yürür, biz o birimiz kabinətə, birimiz bir kabinətə yürürdük, yoxdur. Dedilər, o gedib, hindi haradasa, gedirdilər küçələrə, gəzmək, mağazınlara gəzmək, küçələrə gəzmək. Tribo qoyunla bizi qazan, yürürdük biz, gəldik də sovət küçəklə belə, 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 gələ, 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 gəldik basaj bazarına. Basaj bazarına gələk ki, bizim axamalı vardı bizdə. Bu qayçı, dü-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 dü, baxır, xarır, tanımıyor o da, bu nətər olsun. Dedən o da, təkəndən üstünə odur. Budur, nədir, başında bir nəzik papağı, o yumru-yumru olur papağı, onlardan sonra getirir. Bir dən sırıqlı əgilində, sırıqlı da özü cirmişdi, düşünürdü ki, pambulan çağırmış, güya bu köyünə qalır, zivillidir zəhət, geyindir bəyində. Buradan da bir dən kəndirlə bağlayıb, bələzi beni, işlərini sallayır. Məhəmməd Şıxəliyev deyir, tarix heç də hər şeyi olduğu kimi yaddaşa yazmır. Onun Bağırov haqqında fikri müsbətdir. Deyir, rüşvət alanlarla arası olmayıb. Mirzəfər Bağırovun güllələmə əmirləri verməsini isə bu cür şərh edir. İki dənə kağızı mən şahidi oldum ki, mənə verdi bizim övladımız vardı, demək inzibatı şöbə müdürü. Verdi mənə ki, kağızlar apar ona güllələmə haqqındadır, qol çəksin. Apardım, mən iki dənə kağız apardım olsun, qol çəkmədi. Dedi ki, birində 3 nəfər qalmışdı, birində 4 nəfər qalmışdı, qol çəkməmiş. O ki, 11 nəfər vardı. Onlar qol çəkəndən sonra bu qol çəkildi, güllələməyə. Çıxır, mən məsələdi, kəzirində, dedi ki, Bağırov filan kəzi güllələdi, Bağırov filan kəzi güllələdi. Ancaq 11 nəfərin iştirakı ilə, onu yoxlaması ilə tamamlanandan sonra ona güllələmə kəsilirdi. Oğlu Fəxrəddin Şıxəliyev deyir, ailəsində heç kim Məhəmməd Şıxəliyevin rəhbər Bağırovun zangüdəni işlədiyini bilmirmiş. Böyük sirrin üstü qohumlardan birinin onu izləməsi lazım. O güdüm atamı görüb hara gedir bu görüm səhərdə alaqaranlıq çıxır tramvayla sonra tramvaydan gedə-gedə tullanır, minir tramvaydan dalqapıdan tullanır gedir. 2-3 dənə marşrut deyir ki, bilməsin də bu hara gedir. Arxa qapıdan girdi səhəri. Siz axşam evə gəlin, deyir, xalı oğlu, xeyr ola sən mərkəzi komitəyə dal qapıdan girdin. Ay, demək səs ələməkdəsi, belə filan. Sən elə turnikə dırmaşdırdı, məcbur polis forması giyməsə çıxmazsa, dırmaş turnikə. Məhəmməd Şıxəliyev deyir, 87 yaşı olsa da cavanlıqdakı qüvvəti hələ də qalır. Bax, bu hərəkəti bir oturumda 10 dəfə edir. Tarix də beləcədir, qalxır, enir və fərqində olmasan unudulur. Dərəzi götürün, yetmək çalma. Deyirəm, əksin, sənin o çalan vaxtın duyurum.